İlham Əliyev problemli kreditlərin həlli ilə bağlı fərman imzaladı. Prezident İlham Əliyev Azərbaycan Respublikasında fiziki şəxslərin problemli kreditlərin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərman imzalayıb. Fərman dünya bazarında neftin qiymətinin 3-4 dəfə azalması ilə bağlı baş vermiş devalvasiya nəticəsində fiziki şəxslərin xarici valyutada olan kreditləri üzrə onların üzləşdiyi maliyyə itkisini qarşılamaq, o cümlədən problemli kreditlər məsələsinin həllinə dövlət dəstəyini təmin etmək məqsədi daşıyır. Fərmanda bildirilir ki, Azərbaycan Respublikasında əhalinin rifahını yüksəltmək, sosial müdafiəsini və layiqli həyat səviyyəsini təmin etmək dövlətin sosial-iqtisadi inkişaf konsepsiyasının prioritetlərindəndir. Bu istiqamətdə həyata keçirilən tədbirlər, reallaşdırılan iqtisadi islahatlar, vətəndaşların yaşayış səviyyəsinin yaxşılaşdırılmasında, yeni iş yerlərinin açılması sayəsində əhalinin məşğulluğunun və gəlirlərinin artmasında, yoxsulluq səviyyəsinin daha da azalmasında öz müsbət nəticələrini göstərməkdədir. Lakin qlobal iqtisadi və maliyyə böhranının ölkə iqtisadiyyatına təsirləri əhalinin müəyyən qruplarının ödəmə qabiliyyətinin zəifləməsinə, bunun da nəticəsində kredit təşkilatlarından xarici valyutada borc almış vətəndaşların bank sistemi qarşısında vaxtı keçmiş kreditlər üzrə öhdəliklərinin artmasına və bu öhdəliklərin yerinə yetirilməsi ilə bağlı məsələlərə məhkəmə müstəvisində baxılma hallarının çoxalmasına rəvac vermişdir. Son dövrdə respublikada mikroiqtisadi sabitliyin təmin olunması, iqtisadi inkişaf terminlərinin bərpa edilərək artması və maliyyə imkanlarının geliştirilməsi digər sahələri kimi əhalinin xarici valyutaya olan ödəmə vaxtı keçmiş kredit borclarının ödənilməsində də dövlət dəstəyini göstərməsi üçün şərait yaratmışdır. Fərmanla aşağıda qeyd olunan tarixlərdə fiziki şəxslərin banklara 10.000 ABŞ dollarına dək xarici valyutada olan əsas kredit borclarının devalvasiya ilə bağlı manatla artmış hissəsi aşağıdakı qaydada qiymətləndirilməklə bu fərman qüvvəyə mindiyi günə Azərbaycan Mərkəzi Bankının elan etdiyi məzənnəyə uyğun olaraq dövlət büdcəsinin vəsaiti hesabına 3 aydan gec olmayaraq manatla ödənilsin. 1.1 2015-ci il fevralın 21-nə xarici valyutada mövcud olan əsas kredit borcuna münasibətdə 1 ABŞ dollarına 0.25 manat kimi 1.2 2015-ci il fevralın 22-sindən həmin il dekabrın 21-nə dək bağlanmış kredit müqavilələri üzrə xarici valyutada əsas kredit borcuna münasibətdə 1 ABŞ dollarına 0.6 manat kimi 1.3 2015-ci il fevralın 21-nə və dekabrın 21-nə mövcud olmuş xarici valyutada əsas kredit borclarına münasibətdə bu fərmanın 1.1-ci və 1.2-ci bəndlərində qeyd olunan hər iki qaydada nəzərdə tutulduğu kimi, 2. Bu fərmanın birinci hissəsinə əsasən edilmiş ödəniş ilk növbədə fiziki şəxslərin banklar və ləğv etmə prosesində olan banklar qarşısında ödəniş müddəti keçmiş əsas kredit borclarının ödənilməsinə yönəldilsin. Qalan məbləğ isə həmin fiziki şəxslərin sərəncamına verilsin. 3. Azərbaycan Respublikasının Maliyyə Bazarlarına Nəzarət Palatası 3.1 Azərbaycan Respublikasının Mərkəzi Bankı ilə birlikdə bu fərmanın birinci hissəsində göstərilən tələblər nəzərə alınmaqla fiziki şəxslərin xarici valyutada olan kreditlərinin əsas məbləğinin devalvasiya nəticəsində manatla artmış hissəsinin ödənilməsi mexanizmi, habelə həmin məbləğdə hesablanmış faiz və dəbə pulu üzrə tətbiq ediləcək güzəştləri müəyyən edərək Azərbaycan Respublikasının prezidenti ilə razılaşmaqla 15 gün müddətinə təsdiq etsin. 3.2 bu fərmanın birinci hissəsində əsas ediləcək ümumi məbləğini ödəniş edəcək fiziki şəxslərin siyahısını və hər bir fiziki şəxsə ödəniləcək vəsaitin məbləğini 45 gün müddətinə müəyyən etsin. Bu barədə Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə və Azərbaycan Respublikasının Mərkəzi Bankına məlumat versin. 4. Müəyyən edilsin ki, bu fərmanın birinci hissəsinə əsasən bir fiziki şəxsə ödəniləcək vəsaitin ümumi məbləği 5.000 ABŞ dollarının manat ekvivalentindən çox olmamalıdır. 5. Azərbaycan Respublikasının Mərkəzi Bankına tövsiyə edilsin ki, 5.1 bu fərman qüvvəyə mindiyi tarixdə fiziki şəxslərin xarici valyutada əsas məbləği 10.000 ABŞ dollarına dək, milli valyutada isə 17.000 manata dək olan kreditlər üzrə vaxtı keçmiş kredit borclarının restrukturizasiyası məqsədi ilə Azərbaycan Respublikası Maliyyə Bazarının Nəzarət Palatasının müraciəti əsasında banklara 682 milyon manat məbləğində dövlət zəmanəti ilə təmin edilmiş güzəştli kredit verilməsi təmin etsin. 5.2 bu fərmanla 5.1 bəndində nəzərdə tutulan tədbirlər nəticəsində bankların valyuta mövqeyinin pisləşməsinin qarşısını almaq məqsədi ilə ayrılmış kreditin hesabına banklara onların müraciəti əsasında 215 milyon ABŞ dolları dəyərində xarici valyutada ifadə olunmuş illik faiz dərəcəsi 0.5% olmaqla qiymətli kağızların verilməsini təmin etsin. 5.3 bu fərmandan irəli gələn digər tədbirlərin həyata keçirilməsini təmin etsin. 6 banklara tövsiyə edilsin ki, 6.1 bu fərmanın 7.1-ci bəndində nəzərdə tutulan siyahı üzrə vaxtı keçmiş kredit borcu olan fiziki şəxslərə yeni güzəştli kredit müqabiləsi bağlanmasını təklif etsinlər.
6.2 fiziki şəxslərin vaxtı keçmiş kredit borclarının restrukturizasiyası olacağını nəzərə alaraq banklar bir ay müddətində həmin kreditlərə hesablanmış faizlərin silinməsini və məhkəmədə olan işlərin geri çağırılmasını təmin edən tədbirlər görsünlər. 6.3 borcları restrukturizasiya olunmuş fiziki şəxslərin borc yükünün yüngülləşdirilməsini təmin edən digər tədbirlər görülsün. 7. Azərbaycan Respublikasının Maliyyə Bazarlarına Nəzarət Palatası. 7.1 banklarla birlikdə bir ay müddətində fiziki şəxslərin xarici valyutada əsas məbləği 10.000 ABŞ dollarına dək, milli valyutada isə 17.000 manata dək olan kreditlər üzrə vaxtı keçmiş və bu fərmana əsasən hər bir bank üzrə restrukturizasiya olunmalı kredit borclarının məbləğini və borcluların siyasını müəyyən edərək bu barədə Azərbaycan Respublikası Prezidentinə, Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə və Azərbaycan Respublikasının Mərkəzi Bankına məlumat versin. 7.2. Bu fərmanın birinci və ikinci hissələrinin banklar tərəfindən icrasını nəzarətdə saxlasın və həmin hissələr icra edildikcə bu fərmanın 5.1-ci bəndinə uyğun olaraq Azərbaycan Respublikasının Mərkəzi Bankına müraciət etsin. 7.3. Bu fərmandan irəli gələn digər məsələləri həll etsin. 8. Müəyyən edilsin ki, bu fərmanın məqsədləri üçün fiziki şəxslərin xarici valyutada 10.000 ABŞ dollarına dək və ya milli valyutada 17.000 manata dək olan əsas kredit borcları dedikdə onların bütün banklara və ləğv etmə prosesində olan banklara əsas kredit borclarının qalıq məbləğinin cəmi 8.2 10.000 ABŞ dollarına dək 17.000 manata dək məbləğ dedikdə müvafiq olaraq 10.000 ABŞ dollarının və 17.000 manatın da daxil olduğu məbləğ 8.3 bu fərmanın 5-ci və 7-ci hissələrində fiziki şəxslərin kredit borcları dedikdə onların 2012-ci il yanvarın 1-dən bu fərman qüvvəyə mindiyi günə dək bağlanmış kredit müqavilələrinə əsasən bütün banklara və ləğv etmə prosesində olan banklara əsas kredit borclarının qalıq məbləğinin cəmi 8.4 bank dedikdə banklar və bank olmayan kredit təşkilatları 8.5 ləğv etmə prosesində olan bank dedikdə ləğv etmə prosesində olan banklar və bank olmayan kredit təşkilatları 8.6 vaxtı keçmiş kredit borcu dedikdə fiziki şəxslərə 2012-ci il yanvarın 1-dən bu fərman qüvvəyə mindiyi günə dək bağlanmış kredit müqavilələri üzrə əsas məbləğin və ya faiz borclarının ödənilməsi 360 gündən çox gecikdirilmiş borclar 8.7 restrukturizasiya dedikdə əsas kredit borclarının ödənilməsi məqsədilə fiziki şəxslərə güzəştli kreditlərin verilməsi 8.8 Güzəştli kredit dedikdə fiziki şəxslərin vaxtı keçmiş kredit borclarının restrukturizasiyası məqsədi ilə onların banklar tərəfindən illik faiz dərəcəsi 1%, banklar isə Azərbaycan Respublikasının Mərkəzi Bankı tərəfindən illik faiz dərəcəsi 0.1% olmaqla 5 il müddətinə verilən kreditlər. 8.9 Faizlərin silinməsi dedikdə vaxtı keçmiş kredit borcları üzrə hesablanmış faizlərin və dəbbə pulunun silinməsi. 8.10 Məhkəmədə olan işlərin geri çağırılması dedikdə vaxtı keçmiş kredit borcları ilə bağlı məhkəmələrdə olan iddialardan imtina edilməsi və icra sənəti üzrə icraata xitam verilməsi ilə əlaqədar Azərbaycan Respublikasının Mülki Prosessual Məcəlləsinin və icra haqqında Azərbaycan Respublikası qanunun tələblərinə uyğun tədbirlər görülməsi nəzərdə tutulur. 9. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi 9.1 Bu fərmanın 5.1-ci bəndində nəzərdə tutulan dövlət zəmanətinin rəsmiləşdirilməsi üçün zəruri tədbirlər görülsün. 9.2 Bu fərmandan irəli gələn digər tədbirlər görülsün. 10. Əmanətlərin sığortalanması fonduna və ləğv edici funksiyaların həvalə olunduğu digər şəxslərə tövsiyə edilsin ki, ləğv etmə prosesində olan banklara fiziki şəxslərin vaxtı keçmiş əsas kredit borclarının restrukturizasiyasını təmin edən tədbirlər görülsün. 11. Azərbaycan Respublikası Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etsin.